Tofiq bəy, hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. Təşəkkür edirəm qoşulduğunuz üçün. Minnətdaram. Xədicə, kimlə danışırdınız? Amil Xəlildir, Space-dən Amil Xəlildir sizlə danışırdınız. Siz kiməsə danışırdınız telefonda indi? Yo, siz bayaq əməkdaşlarla danışırdınız, indi mənimlə danışırsınız. Tofiq bəy, siz Xədicənin babasısınız. Bəli. İstədik siz, bir səs verin, eşitim tam. İstədik sizdən bir məlumatı alaq, bu avtoqəza ilə bağlı, çünki mərhumənin atası buradadır, bəzi iddialar səsləndirir. Dedik, qoy, sizlərdən də öyrənək ki, əslində nə baş verir, deyir. Mən narahatam ki, onlar mənə hədə qorxu gəlirlər, indi dayat çəkmirik, efirdir. Əsusafurullah, biz heç vaxt o hədə qorxuya gəlib eləməmişik. Gəlməmişik, hədə qorxuya. O özü için deyil. Biz o hədə qorxu gəlməmişik. Tofiq bəy, bayaq bir mübahisəm oldu, qoy sizə də deyim, indi bilirəm yoldasınız. Dedi ki, kafedə görüşdüm və s. və ilaxır. Kafedə nə söhbət olur? Mən dedim ki, yəqin ki, pul məsələsi olub. Sən, Qulu bəy, demirsən ki, bu qədər pul, onlar razılaşmayıb. Dedi, elə söhbət olmayıb. Amma yenə şübhələnirəm ki, əgər bu görüş baş verirsə kafedə, yəqin ki, bir qan pulu söhbət olub. Bəli, bəli, ortada pul söhbəti var. Deyirəm ki, pul verirəm sənə. Ancaq çərezini atarız, gedək verir. Əvvəl nə tər vermişəm, çərezinə taruz. Aa, əvvəl də vermişsiniz bunlara pul? Bəli, əvvəl də vermişəm. Nə qədər? Bir də verirəm. Nə qədər? Çərez 5000. 5000 vermişsiniz? Bəli. Və təzə... Bir də 10000 istəyir, 10000-i verirəm mən ona. Amma çərezinə taruz verim də, mən çərezinə taruz. Aa, bir dəqiqə, o biri 5000-i notarisindən vermişdiniz? Bəli, bəli, müqavilə çərezinə taruz vermişəm. Hə, Qulu bəy, müqavilə... Mən müqaviləyə bağlandı, müqaviləyə Bəs, yox, bəyək deyirsiniz, yox. 5000, 5000-ə mən 5000 təşkil verəyim mənə, 5000. Biri ondadır, biri də ki... Bir dəqiqə, gözünü, Tofiq bəy. Bir dəqiq, elə bayaqdan siz yox idiniz, o söz var, sizin Allahınız buradaydı. Biz onu bayaqdan müzakirəsini eləyirik. Bu adam deyir olmayıb, dedim danışığından bilirəm ki, olub bu, pul məsələsi olub. Yəni, biz bu... Gönlə deyirəm, məllim. Bəli. Allaha and olsun, mənlə görüşə gəlib. Gedəndə deyib, yol pulum yoxdur, çıxardı bu ay yol pulu da vermişəm, 100 manat, 50 manat, 20 manat, cibimdə olanımda gücüm çatanım, mən də səhlə adamam. Bu avtoqəzadır da, bu xəstə uşaqdır da, indi olub da, çıxıb çölə atasını ürəyi tutub, gedib aptekdən dərman almağa. Başa düşürsünüz məni. Bəli, bəli. Onun atasını, 3 dənə damarı dəyişirib ürəyində. Tofiq bəy, 5000 söhbəti var, birinci 5000. Onu vermişsiniz, yoxsa qaytarıblar? Veribdir. Yox, vermişəm. Notarisdən veribdir. Bəs indi bunu 10000-i notarisdən razılaşmır? Amma, deyirəm, deyir 10000 verir, deyirəm 10000 verirəm, andaq çərez notarus. Bildim. Şəhədə küçəyəm, mən nə tərəm var? Düz eləyirsiniz, düz eləyirsiniz. Notarisdən deyirsiniz, verirəm. Ola bilməz, bir dəqiqə qulaq asın. Qulaq asın, qulaq asın. Tofiq bəy, Tağın Hüseynov, hüquqşünasının sizə sualı var. Buyurun, Tağın Hüseynov. O 10000-i siz təklif ediniz ki, notariusdan. Bəs onun cavabı nədir? Sonu demiş saxı bizə. Eşdiniz, Tofiq bəy? Hə, buyurun. Tağın əlim, təzəm edin. Siz 10000-i təklif ediniz ki, verirəm, amma notariusdan. Bəs o nə dedi cavabında? Deyir, yox, edir, gətir burada, küsələ ver, deyir, bəyapılı. İndi bax, bu özü buradadır. Aksaqda, o sizə 10000 notariusdan verir. Siz üçün fərqi... Bir dəqiqə də, nə olar, siz üçün fərqi var, notariusda verdi, ya belə bir... İndi düzəldirlər, siz qulaq asın, biz Qulu bəylə danışaq. Qulu bəy, bir dəqiqə indi qulaq asın. Gördünüz adamın yalanı necə çıxır ortaya? Ya, azad deyim, mən... Bəs mən sizə neçə dəfə sual verdim, pul almışsınız, dediniz almamışam. Bir dəqiqə, mən dedim ki, 5000 söhbət olub, 5000. Dediniz ki, mən almamışam. Dediniz, 5000 təklif elədilər, mən almamışam. Almamışam, elə dediniz siz. İndi də 5000 təklif elədilər mənə. İndi deyək, 10000 də verirəm, notarisdan. Mən razılaşım. Yaşa, 5000-ə aldınız, nə edirsiniz? 5000-ə aldım, daşının pulunu verdim. Hədə, demək, bəs de... Bəs mən sizə bayaq dedim ki... Bilirsiniz, necədir? Bayaqdan səmimi olun da. Bayaqdan bu qədər adam sizə sual verir ki, siz pul almışsınız, pul söhbəti olmuşsunuz, deyirsiniz, yox. Zülfiyyə xanım, hələ dedim, Zülfiyyə xanım, dedim başdaşına kömək elədilərmi? Dedi, yox. Yasa kömək elədilərmi? Dedi, yox, elə verib də düşüb. Hətta mən burada sizə deyəndə ki, siz düz eləmişsiniz pul almamışsınız, siz reaksiya vermirsiniz. Niyə bir kəlmə demirsiniz ki? Mən sizə izah eləyirəm, siz başa düşmədiniz, ə xanım, başa düşmədiniz. 5000-i, 5000-i bunlar təklif elədi mənə. Təklif yox, 5000-i almışsınız, qoymuşsunuz. Mənim son dəfə uşağımın məktəbini 64 min. Mənim
cehizine pul vermişim. Ben öyle böyle böğütmemişim o uşaqları. Ben başa düşüyemeyim. Siz 5 milyon dolar mənimle böyle verdi. 100 bin istiyin. Bu başka söhbət. Söhbət ondan gedir ki. Natarusuna yok. Burada gerek Natarusuna vermeyebilir. Siz yalan danışırdınız. Natarusuna vermeyebilir. Onlar müqavilə əsasında veriblər. Öyle oldu da. Müqavilə bağlayıp ki, mesela böyle bu kadar, bu kadar tədricən verirsin. Sonra pozuldu. Müqavilə pozuldu. Müqavilə bağlamışdıq. Natarusuna yok. Bəli. 5 min aldınız, baştaşı için xərclədiniz. Bəli. Ama bayağı dedim ki, baştaşı... Baştaşı için hüzür ərəfələrində ya, bir hüzür ərəfələrində. Onlar mənə 5 min verdi ki... Bu ola bilər. Bəli. O, verdilər deyil. Ancaq hələ oyun anda yaşınlaşdılar. Ki, bizim Tofiq Bey. Beləsi pulumuz yoxdur. Ay Tofiq Bey. Bəli, bəli, eşidirəm. İndi bu 10 min söhbəti də düşdü ki, yəni şikayətimi geri götürürəm. Bəli də o 5 min vermişəm, 10 min də verim. O bizə barışıq ərizəsinə qol çəksin, barışıq ərizəsi versin. Aha. Amma barışıq ərizəsi deyil, imza. Barışıq ərizəsi. Məhkəmə də daha dedir ki, gedin barışın. Əlbəttə. Yəni bu ehtiyatsızlıqdan baş verib də, qəsd olmayıb axı bu. Mən qəsdən heç kəs, axı o qız uşağıdır, 18 yaşı var. Onun o qızı biz əslən, biz hara Şamaxı, hara biz onu hardan tanıyırdıq. Bu aydın məsələdir, aydın məsələ ki, qəsdən. Atasının genə də deyirəm, ürəyi tutub, düşünürsünüz məni. Buyurun. Bəli, bəli. Onun atasında 3 dənə damar dəyişilib ürəyinin, 3 dənə damarı açıq əməliyyat olub. Ürək tutub sonra nə oldu, onu danışın da, hadisə necə olub? Gedib onun üçün dərman almağa, indi tələsib, ya nəsə olub da bu hadisə. Lax, bu dərmana getdi, getmədi, burada qəsdi yoxdur, Tağım əlim. Burada heç bir qəsdi yoxdur, amma Qulu bəyin ki, belə davranışı bayaq xəyal elədim, mən ona görə o sualı verdim. Dedim, bunlar, yaxşı, görüşmürdün, evdə görüşərdin, daha doğrusu, görüşürdünsə. Kafeyə getmirsən, dedi, qızımın şəklini göstərdim. Bildim ki, orada pul söhbəti olur. Siz bütün variantları soruşsunuz, o təklif elədi, rədd elədi. Bəli, amma görürsünüz, Tofiq bəy dedi, əlində sənədim var. Sonra etiraf elədi ki, bəli, belə bir söhbət olub. İndi, Qulu bəy, yenə də deyirik, bu haqq dünyasıdır. Sabah heç kim suğurtalanmayıb bundan. Bu qan puludur, buna da normal baxmaq lazımdır. Siz bu puluna razısınız mı? Xeyr, mən o puluna razısınız. Onu gətirin, cəmatın 5 minini də verin də. 5 mini orada suğorta geçsin, götürsün, 5 mini hazırdır. Geçsin deyə suğorta. 5 mini hazırdır orada, mən onu qaytara verə bilərəm ona. 5 min. 5 mini mən qaytara verəcəm. Mən nağdı vermişəm, 5 mində çeriz müstəntik yaz, o dövlət suğortasından götürür. Yox, götürməmişəm onu hələ. Müstəntik kömək eləyib suğortada, 10 mini verir də. Yox, götürməmişəm onu hələ. Yox, indi yaxşı, bu 5 mini göstərdim, barışıq üçün addım atırdın da. 5 mini mən qaytarıram. Qulu bəy, bu pulu birinci, mikrofonunuz açıqdır, Tağım əllim. Bu pulu ki götürəndə barışıqa gedirdin də, ona görə götürdün. Barışıqa getməmişəm. Kefindən götürdün 5 mini. Yox, o var ki, barışıq olmayıb. O dedi ki, mən sənə müqavilə əsasında nə qədər hüzuründə, xərcündə var mı? Mən dedim ki, yaxşı, ikinci... Yaxşını dedin ki, yəni barışıq olsun da. Qulu bəy, başına hava gəlmir ki, onu boşuna verməyib ki, məqsədi səmimi... Bir dəqiq, Tofiq bəy, gözləyin. O pulu verməkdən məqsəd olub ki, barışıqa gələsiniz, o da sizi başa düşüb. İndi hadisə olub, ehtiyatsız. Siz də bunu, əgər 5 mini almışsınız, deməli bu işə gedmişsə, razılıq vermişsiniz barışmağa. Sonra da bundan qaçmaq da bir iş deyil, yaxşı bir şey deyil. Normal bir şey deyil. Yəni, əvvəldən almayaydınız. Bəli. Yəni, əvvəldən heçin almayaydınız. Yəni ki, Tofiq bəy, eşdirin sizi. Bax, harada istəyirsiniz, mən gətirim sabah müqabiləni. Sabah gətirin, mən görmək istəyirəm o müqabiləni doğrudan da. Yəni, bu qədər ədaləsizlik olmaz. Hara gəlim, harada? Deyəcək, əməkdaşlarımız deyəcək. Amma biz sözün dizi yenə də mən fikrimdə qaldıram ki, burada biz barışığın tərəfdarı olmaq istəyərik, olmalıyıq da. Qulu bəy, bildim. Gözəl qızımızın birini itirmişik, düzüyüz. Sənə qurban olum. Allah rəhmət eləsin. Yaxşı, gözəl qızın birini itirmişib, bunu da itirəyəcəksiniz. Sən... Bunu Allah götürər. Sözüm var, əşi. Sözün sabah deyəcəksən, bir dəqiqə. Aydın Tofiq bəy, sizinlə danışacaq biz verilişdən sonra. Mən bir icazə verin, iki dənə cümlə deyəcəm. Yəqin ki, verilişimizə baxanlar var, bura şikayətə gələnlər var. Mən təvəqqə eləyirəm, xayiş eləyirəm, bura gələndə düzgün danışır. Dünya dərəbəylik deyil. Sizi eşidən milyonlardan insanlar var. Onlar zəng eləyirlər, mesajlar yazırlar bizə. Burada, yəni, burada lap belə xırda bir yalan da olsa danışmayın. Danışmayın, hər şeyin üstü açılır. Niyə o yalan danışır, sonra özünüzü belə çıxılmaz vəziyyətdə qoyursunuz? Əvvəlcədən düz danışın da. Düzgün danışmaq lazımdır. Bəli, təşəkkür Zülfiyyə xanım.